Selamünaleyküm. Aleyküm selam. Buyur Abdurrahman. Her zamanki gibi Fatiha, diğer sureler. Tamam. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhdina's sıratal mustakim. صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. Tamam. Həmişə təkrarladığımız ayələri əlavə olaraq oxu. Hansı ayələr idi onlar? Malik Yevmiddin'e başlayayım. Başda. Maliki Yevmiddin. Olmadı. Maliki Yevmiddin. Mi. Maliki Yevmiddin. Diğer kəlmə. İyyâke na'budu ve iyyâke nesta'in. Növbəti. İhdinas sıratal mustakim. İkinci ayəsi. Errahmanirrahim. Nəfəs olmasın. Errahmanirrahim. Tamam. Bir de axırıncı aya qaldı. Orada problem yoxdur. Demək Abdurrahman. Fatihəni yenə üstündə işlə. Biraz zəifləmək istəyir hərflər. Üstündə işlə zəifləməsin. İxlas Tamam. Fələq Nəs. Nəs? İxlas Fələq Nəs. Tamam. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Yox. Keçən dəfə hansı məsələyə toxunduq? Dediyi neçədən yerdə xüsusi vurğu var? Həmin vurğuları yadına sal, bir də oxu. Tamam. Kul huvallahu ahad. Kul huvallahu ahad. Kul huvallahu ahad. Vav zəifdir. Kul huvallahu ahad. Fəth hərəkəsinin də səs vurğusunu artır. Qul huvallahu ahad. Qul huvallahu ahad. Kul huvallahu ahad. Və. Qul huwa. Qul huwa. Kul huwa. Tələsmə bir də. Kul huvallahu ahad. Allahus samad. Hus-samad. Hus-samad. Allahus samad. Allahus samad. Lem yelid ve lem yulad. Ve lem yekun lehu kufuven ahad. 2 dəfə oxum onu. Həmişə yadına sal ki, fə, sonra vav. وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدٌ. وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدٌ. Mən oxuyuram. Sən oxuyacaqsan sonra. Düz oxusan, tamam. Olmazsa bir də təkrar. Tamam. Qul huvallahu ahad. Allahus samad. Lem yelid ve lem yulad. Ve lem yekun lehu kufuven ahad. Buyur. Kul huvallahu ahad. Allahus samad. Lem yelid ve lem yulad.
ولم يكن له كفوا أحد. Var uzatma. Hu. Var o uzatmanın vurğusu. Hu. Mən səndən həm uzatmanı istəyirəm, həm də onun vurğusunu istəyirəm. Və ləm yekul, yəni İxlas surəsində neçə dənə vurğu var? Qul hu, hu, sonra vav. Huya nisbətdə vav biraz zəif olacaq. Amma hərəkəsin vurğusu da var orada təbii ki. Əsas rol oynayır onda hərəkəsin vurğusu, fəthənin vurğusu. Qul huvel, vel. Əgər hərfin vurğusunu xüsusi vurğu ilə olsa və deyərdik. Və. Vav elə bir hərfdir ki, ona vurğu verə bilmirik. Hərəkəsinə veririk. Qul huvallahu, vallahu. Qul huvallahu əhəd. Yəni, birinci ayədə hu və. Ləfsətullahın da ləminin qalınlığı. Sonra ikinci ayə, orada da yenə hu, Allah ləfsindəki hu. Allahus saməd, hus saməd. Üçüncü ayədə bir şey yoxdur. Yox var, yuləd. Yulədi yaxşı deyirsən, orada problem yoxdur. Sonda yenə və ləm yəkulləhu kufuvən əhəd. Sadəcə fə ilə var bir-birinə qarışmasın. Son ayədə ona diqqət edəcək. Bir də oxuyuruq. Qul huvəllahu əhəd. Allahus saməd. Ləm yəlid və ləm yuləd. Və ləm yəkulləhu kufuvən əhəd. Buyur. قل هو الله أحد. Ay sağ ol. الله الصمد. Aferin. لم يلد ولم يولد. Aferin. ولم يكن له كفوا أحد. Son ayəni bir də. وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدٌ. Onun da ləhvusunu da elədi. Əvvəl super getdi. Əvvəlki ayələr əla. Vurğular yerində, əhsənd. Amma son ayədə yenə zəiflətdin ləhvunu. وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدٌ. وَلَمْ يَكُنْ لَهُ وَلَمْ يَكُنْ لَهُ هُ. Kaçtan diyeyim? Bəli, son ayəni yenidən oxu. وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدٌ. Vurğu super, uzatması zəif oldu. Uzatmasını da artır biraz. وَلَمْ يَكُنْ لَهُ كُفُوًا. وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدٌ. Tamam. مكملا من غير ما تكلف باللطف في النطق بلا تعسف وليس بينه وبين تركه إلا رياضة امرئ بفكه.